Hal-hazırda getdiyiniz marşrutun funksiyası insanları qazlamaq və nə qədər pul vermişik uşaqlar, zəhmət olmasa? 16 evroya, bəli, 16 evroya 69-un yolun gedir, yəni Azərbaycandakı 69-un yolu gedir. Nə deyə bilərəm, şəhər belə şəkil çəkdirməyə yaxşı yerdir, amma ümumi görünüşdə şəhər qədim bir tarixi abidəni xatırladır adeta, məncə. Adeta, bəli, zənnimcə, fikrimizcə. Hal-hazırda Macarıstan bayrağını görürsünüz. Yaşıl, ağ və qırmızı rəngləri özündə təcəssüm etdirir. Necə? Bəli, bəli. Sizin Azərbaycan dili qrammatik qanunlarına, hörmətinizə sayğı duyuyorum və sizin qarşınızda baş əyiyorum. Mən də sənə hörmət edib, taxıyorum, bəli. Başqa nə deyə bilərəm? Hələ ki gəzirik, Allah qoysa qayıq səyahətimiz olmalıdır. İnanıram ki, uğurlu səyahət olacaq və biz xoş təəssüratlarla Macaristandan ayrılacağıq. Macaristanda bir günümüz qalıb. İnşallah hər şey yaxşı olar. Rauf qardaşım da bizi müşayiət edir. Özü İsmail'in yuxarı kəndlərindən birində fəhlə həyat. Fəhlə sinfini təmsil edir burada. Bu qədər deyəcəklərim bu qədərli. İnşallah yekunda bir dənə də bir söyləyərəm və sən çəkərsən mənim gözəl balam.